Görək şəkildə bənzədə biləcəksinizmi? Mən göstərəcəm, amma bunlar baxmasın. Okey. Biraz da baxmalıyam. Ümumiyyətlə onun... Üz quruluşuna baxmalıyam. Kimin şəkilini çəkir uşaqlar? Baxma, qardaş. Kimin yoxsa nəyi? Xanımın şəkilidir, 100% saçdan bəli. Hansı bir xanımın şəkilidir? Oxşadır, ha, oxşadır. Belə, bu karikatura. Yalı, bacardığım qədər elədim də. Başqa yerinə çək, oxşayacaq. Tək onun şəkilini yox, başqa nəyindənsə bildirin. Nəyindən bildirmək olar ki? Çimnaz xanım şəkildir. Yox, burada xanım. Çimnaz elə dodaq var. Yox, ümumiyyədim, mən nə biləcəm, karikatura hatta. Bəlkə Aygün xanımdır. Yox. Tanınan bir şəxsdir. Tanınan bir şəxsdir. O nəyin nəsə çəkəkdiniz də? Məsəl üçün, bir şəkildə nəyi var? Başqa, yəni başqa şəkildə olmasın. Yadında qalanlar, xüsusi bir... Kim, kim? Rəqsanə, bravo, düzdür, düzdür. Afərin. Yəni o qədər də güclü karikatura çəkən deyiləm. Mən sadəcə baxdım, gördüm, təxmin etdim. Gəlin bunu çəkin, görəm. Bunu nəyin nəsə oxşadacaqsınız? Sakit olun. Üz artıq səhv getdi. Üz forması biraz səhv getdi. Aha. Tak. Baxırlar, hara bir tərəfdən baxırı. Məncə bilirəm bu kimdir. Aha. Bu Nur Usuridir. Yox, bu şəkil, məndə olan şəkil başqadır. Nəysə, oxşadın da biraz. Əsas biri sarasını oxşadın. Vəstrin. Vəstrin. Qadın çəkirəm də, qadınlar hamısı oxşayır. Aha. Belə deyək. Cavandı, qoca. Qadının cavanı, qocası. Aha, baxın. Yaxşı, yaşdı. Razı xanım. Ay, sağ ol, Çimnaz xanım. Dostunuzu tanıdınız. Formalardan. Bizi saç düzümü biraz başqadır. Razı xanım da belə saç düzümü görməmiş. Burada bu şəkildə elə idi. O şəkildə elə idi. Sökəciyi bu. Bilmirdim ki, mən bugün karikatur axşamına gəlir. Buradan qan yiyəcəm. Uşaqlıq bacarığımı yenidən bərpa edirlər. 20 ildir şəkil çəkmirəm mən. Sakitçilik var ə studiyada. Gən, qoy güzəldə. Olur, belə diqqətlə baxın. Aa, mən bildim bu kimdir, Elzi xanım. Daha artıq, artıq yazanda nə oldu? Elza xanım. Çalışdım ki, ilk notlardan tutasız yəni. Yaxşı, bunu da çək, vəssalam. Zor, yaxşı silməyim var. Silmək mənlikdir. Bu oğlandı. Yox, çəkmək var mı? O qədər də oxşamadı düzü. O qədər də oxşamadı. Abbas, Samir. Yox, yox. Necə edin, bəlkə burada bir parıltı verim. Rəhim rəhimli. Ay, sağ ol. Parıltıdan bəlli oldu. Parıltıdan da. Yox, çəkməyiniz, ümumiyyətlə evdə, uşaqlıqda belə işlərinə məşğul idi da. Hə, çox. Məktəbdə hətta, tək evdə yox. Məktəbdə hamının karikaturalarını çəkirdim. Yabır olurdum özüm.